Bir müddət öncə erməni lobbisi Azərbaycan cəbhəsindən qaçırdı. Bunlar mı ABŞ prezidenti Joe Biden'a təsir etdi? Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Türkiyəli siyasi ekspert Məhəmməd Perinçək deyib. O, Türkiyə Xarici İşlər Nazirliyinin Biden'in erməni soyqırımı ifadəsi işlətməsi ilə əlaqədar bəyanatının yanlış olduğunu deyib. Burada təhdidin hardan gəldiyini təsbit etmədiyimiz təqdirdə yalanla da doğru ilə də mübarizə apara bilmərik. Güya qoca ABŞ dövlətini bunlar qandırıb. Ermənilər hələ özlərini toparlaya bilmirlər. Baxın Ermənistana, bunlar mı Biden'a təsir edəcək? Məsələnin erməni lobbisi və s. ilə əlaqəsi yoxdur. Bu məsələ ABŞ'ın Türkiyəyə yönəlik planları ilə bağlıdır. Burada ən çox ABŞ hökuməti əldə edir. Türkiyəni Suriya və İraq üzərindən sıxışdırmaq, PKK'ya qarşı aparılan mübarizəni cinayət faktoru kimi elan etmək istəyirlər. Bugün Türkiyənin terrorla mübarizəsini soyqırım kimi qələmə verməyi hədəfləyirlər. Türkiyənin də bununla bağlı görəcəyi tədbir bu təhdidə qarşı olmalıdır. İlk növbədə Türkiyə İncirlik hərbi bazasının bağlanmasından tutmuş, NATO'nu tərk etmək prosesinə kimi addımlar atmaq məcburiyyətindədir. Qeyd edək ki, ötən gün ABŞ lideri Joe Biden 1915-ci il hadisələri ilə bağlı erməni soyqırımı ifadəsini işlədib. Türkiyə Xarici İşlər Nazirliyi isə bəyanatında Biden'in siyasi dairələri razı salmaq üçün soyqırım ifadəsini işlətdiyini bildirib.